Dekabrın 15-dən 16-sına keçən gecə yağan qar və şaxtalı hava Ağsu dolaylarında avtomobillərin hərəkətində ciddi çətinliklər yaradıb. Bakı-Şamaxı-Yevlax magistral yolunun dolaylarından keçən 144-147-ci kilometrliyində yol xüsusilə təhlükəlidir. Yağan qalın qar, buzlaşma və duman nəqliyyat vasitələrinin hərəkətini çətinləşdirib. 16 nömrəli yol istismar MMC-nin 20 işçisi qum səpən və qreyderin köməyi ilə sübh tezdən dolayların təhlükəli ərazilərində təmizləmə işləri aparır. Yola duz və qum səpir. Mütəxəssislər sürücülərə ciddi səbəb olmadığı halda Ağsu dolaylarından istifadə etməməyi məsləhət görürlər. Zərurət yarandığı halda sürücülər idarə etdikləri maşınların sazlığına, şinlərin normal vəziyyətdə olmasına ciddi diqqət yetirməlidirlər. Sevda Cəfərova, Adil Ağayev, Hümmət Məmmədov, Azərtac, Ağsu.